Ələmə sallallahu əleyhi və səlam buyurmuşdur. Mömin bəndə dünyanın sonuna çatdığı zaman və axirətə yönəldiyi zaman göydən mələklər enər. Ağ üzlü, sanki onların üzü bir günəşdir. Onlarda cənnət kəfənləri olar. Cənnət ətrindən bir ətr olar. Və sonra ölüm mələgələr onun başının üstündə oturar. Müslümanın möminin ruhu su damcısı kimi çıxar. Kafənə gələn mələklər isə onu ölüm mələyindən, ö, ölüm mələyindən götürərək mələklər onu kafənə bürüyəllər. Həmin ətirlə ətırlayəllər və sonra göyə qalxarlar. Onlar mələklərin yanından keçsəy zaman deyəllər ki, bu paç ruh kimindir? Ona da deyəllər ki, falan kəs oğlu falan kəsdir. Sonra göyə çatarlar. Dünya samasının qapılarının açılmasını istəyəllər və açılar. 7-ci qata kimi onun ruhu qaldırarlar. Və Allah deyər ki: "Qulumun adını illiyində yazın və sonra onu cəsədinə qaytarın. Və sonra yerə qaytarıldıqdan sonra qəbrə iki mələk gələr. Diğər ki: "Rəbbin kimdir?" O da cavab verər ki: "Allahdır rəbbim." Sual verlər ki: "Dinin nədir?" Diğər ki: "Dinim İslamdır." Və sual verlər ki: "Sənə göndərilən o kişi kimdir?" O da deyər ki: "Allahın rəsuludur." Yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm diğərlər ki nə bilirsən bunu diğər ki Allahın kitabını oxudum iman gətirdim təsdiq etdim göydən səs gələr uca Allahın səsi qulum doğru dedi ona cənnətə bir qapa açım və sonra cənnətin qoxusundan ona gələr və gözünün gördüyü məsafə qədər onun qəbri genişləndirilir sonra gözəl üzlü bir kişi gələr gözəl partarlı gözəl qoxulu və ona deyər ki səni sevindirəcək bir işlə sevin sənə vəd olunan gün budur və o insan ona deyər ki sən kimsən sənin üzün gözəl üzdür səndən xeyir gözlənir o da deyər ki mən sənin salih əməlinə və o insan deyər ki ey rəbbim qiyaməti qopar qiyamət qopsun ki mən ailəmə və malıma qayıdım